Uzun illər Azərbaycanda yüksək vəzifələr tutmaqla yanaşı, Rusiyanın Azərbaycandakı emisarı adlandırılan Ramiz Mehdiyev dövlət çevrilişinə cəhddə və digər cinayətlərdə günahlandırılaraq istintaqa cəlb olunub. Və bu prosesdə Azərbaycan Xalq Cəbhəsinin sədri Əli Kərimli də onun yanında yer alır. Cəmiyyətin müəyyən hissəsi bunu qeyri-adi bir şey kimi qarşılayır. Necə ola bilər ki, biri Rusiyanın buradakı emisarı, digəri də həmişə Rusiyanı söyən müxalifətçi. Bunlar nə cür bir yerdə ola bilərlər? Azərbaycanda çoxlu siyasətçilər var. Səviyyəsiz, hazırlıqsız, mədəni səviyyəsi çox aşağı, insan kimi qüsurlu. Eyni zamanda təbiidir ki, siyasətdə olmağa haqqı olan mədəni səviyyəli insanlar da var. Və bu camiyyədə Ramiz Mehdiyev və Əli Kərimlidən ruhən yaxın ikinci siyasətçi tapmaq qeyri-mümkündür. Oxşar taleylər yaşayıblar, eyni yollardan keçiblər. Müəyyən məqamlarda eyni cür davranıblar. Və hakimiyyət uğrunda mübarizədə heç bir qırmızı xətt tanımadıqlarını dəfələrlə nümayiş etdiriblər. Eyni cür gəliblər siyasətə. Komsomoldan başlayıblar. Ramiz Mehdiyev də, Əli Kərimli də. Sonradan Ramiz Mehdiyev Heydər Əliyevin qayğısı sayəsində Mərkəzi Komitəyə gəlib, uzun müddət orada işləyib. Sonra Mərkəzi Komitənin katibi olub, ən yüksək mərtəbəyə qalxıb və Heydər Əliyev siyasi büro üzvlüyündən uzaqlaşdırıldıqdan sonra onu da Mərkəzi Komitədə rəhbərlikdən kənarlaşdırıblar. Sonradan 93-cü ildə böyük Heydər Əliyev yenidən ölkənin rəhbərliyinə qayıdıb və Ramiz Mehdiyev də tanıdığı bir kadr kimi, qabiliyyətinə müəyyən qədər bələd olduğu bir kadr kimi yenidən vəzifəyə dəvət edib. Və uzun illər prezident administrasiyasında ən yüksək vəzifələrdə işləyib Ramiz Mehdiyev. Sonra da Prezident İlham Əliyevin diqqəti, qayğısı sayəsində ölkənin ən nüfuzlu şəxslərindən birinə çevrilib. Və Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin bu diqqəti, bu qayğısına cavab olaraq vəzifədən gedən Ramiz Mehdiyev hər iki liderin həyatının əsas işi olan Qarabağ məsələsinin tamamilə həll olunması barədə, suverenliyimizin, ərazi bütövlüyümüzün təmin olunması barədə danışmaq istəməyib. Ramiz müəllim, cənab prezident böyük uğurlar əldə elədi. Bütün Dağlıq Qarabağ bilirsiniz, azad edildi. Bağlı mənə sual verməyin. Onlarla bağlı açıqlama vermək. Yəni uğur kimi qiymətləndirirsiniz də yəqin ki bunu, böyük bir uğurumuz kimi qiymətləndirirsiniz. Yenə deyirəm də mənə sual verməyin. İki böyük lider bütün həyatlarını bu məsələnin həllinə həsr ediblər. Çox ağır günlər keçiriblər və onların yanında olub Ramiz Mehdiyev. Hesabda bu mövzuda ən çox danışmaq istəyən insanların başında gəlməli idi və hətta ola bilsin ki, bu qələbələrdən danışarkən o yaşadıqlarını, böyük dövlət rəhbərlərinin onun lap yaxınlığında çəkdiyi əzab əziyyətləri dilə gətirərdi və bəlkə də bir başqası olsaydı, hətta kövrəlib ağlayardı da. Ancaq
Ramiz Mehdiyev danışmaq istəmir. Ən xoşa gəlməz bir mövzu barədə sual verilən insanın verdiyi cavabı verir. Mən bu barədə danışmaq istəmirəm. Əli Kərimli 28 yaşında dövlət katibi olub. Azərbaycan dövlətinin rəhbərlərindən biri olub. O yaşda gənclər JEK müdürü vəzifəsinə düzələndə özlərini çox xoşbəxt sayırlar. Əbülfəz Elçibəy olmasaydı, yəqin ki, Əli Kərimli də heç JEK müdürü səviyyəsindən yuxarı qalxa bilməzdi. Sonradan hakimiyyətdən uzaqlaşdılar, bir müddət Kələkidə bir yerdə oldular və günlərin bir gün Əbülfəz Elçibəy qarşıdan gələn parlament seçkilərində Azərbaycan Xalq Cəbhəsinin iştirakının təmin olunması üçün Əli Kərimlini Bakıya göndərdi. Xahiş elədi ki, Xalq Cəbhəsini siyasi partiyaya çevirsin, onun sənədlərini hazırlasın və elə etsin ki, partiya parlament seçkilərində iştirak edə bilsin. Əli Kərimli Əbülfəz Elçibəyi siyasi lider hesab etmirdi. Çox təəssüf ki, Elçibəyin yaxın ətrafında olanların böyük əksəriyyəti onu siyasi lider kimi qəbul etmirdilər. Əli Kərimli də onlardan biri idi. Və hesab edirdi ki, rəhbər olmağa onun daha çox haqqı var. Əli Kərimli Əbülfəz Elçibəyin etimadından sui-istifadə elədi. Nizamnaməni istədiyi kimi tərtib elədi. Ali Məclisin tərkibinə öz istədiyi adamları saldı. Bir rəyasət heyəti deyilən qurum da yaratdı. Onun da tərkibini demək olar ki, öz adamlarından təşkil elədi və əsasnaməsində də yazdı ki, rəyasət heyətinin iclaslarına sədrin birinci müavini, yəni Əli Kərimli sədrlik eləyir. Eyni şey sədr aparatı haqqında əsasnaməyə də yazdı. Əbülfəz Elçibəy bir neçə ildən sonra Bakıya gəldi və gəlib gördü ki, Azərbaycan Xalq Cəbhəsi onun qoyub getdiyi deyil, Əli Kərimli bütün strukturları ələ keçirib. Əvvəlcə etiraz elədi. Rəyasət heyətinə nəyə görə birinci müavin sədrlik eləyir, dedi. Əsasnaməni göstərdilər. Əli Kərimlinin yazdığı və Elçibəydən xəbərsiz qəbul olunan əsasnaməni. Təkliflərlə çıxış elədi rəyasət heyətinin iclasında. Hər dəfə təklif verdi, Əli Kərimli səsə qoyuram dedi və adamlarına işarə elədi ki, əleyhinə səs verin. Əbülfəz Elçibəyin demək olar ki, heç bir təklifi keçmədi. Axır bir gün dilə gəldi Əbülfəz Elçibəy. Mənim bütün təkliflərimin əleyhinə səs verirsiniz, bəylər. Mən axı bu partiyanın sədriyəm. Xeyr olmadı. Boykot elədi rəyasət heyətinin iclaslarını. Sonradan rayonlarda konferanslar keçirib, qurultay keçirdib, partiyanı geri qaytarmağa çalışdı. Ancaq Əli Kərimli burada da onun qabağını kəsdi. Rayon konferanslarının nəticələrini ləğv elədi. Çarəsiz duruma düşdü Əbülfəz Elçibəy. Azadlıq qəzeti də artıq Əli Kərimlinin nəzarətindədir. Kifayət qədər maliyyə imkanları var. Hakimiyyətdə müəyyən qruplarla əlaqələr yaradıb və Əbülfəz Elçibəyi hər tərəfdən sıxışdırır. Onun payladığı pullar nəticəsində müxtəlif qəzetlərdə Elçibəyin əleyhinə yazılar təşkil olunur. Bax, belə vəziyyətdə xəstəliyi biraz da ağırlaşdı Əbülfəz Elçibəyin. Türkiyə müalicəyə getdi, sağalıb geri qayıdacağına ümid elədi. Ancaq sən saydığını say, gör fələk nə sayır. 2000-ci ilin avqustunda Əbülfəz Elçibəy Ankara'da vəfat elədi. Xüsusi təyyarə ilə Bakıya gətirildi
və elə həmin gün Azadlıq qəzetində Əbülfəz Elçibəyi tənqid eləyən böyük bir yazı çıxdı. O qəzetdə ki, formalaşmasında, ayağa durmasında Əbülfəz Elçibəy müstəsna xidmətlər göstərmişdi. O Ramiz Mehdiyevin onu himayə eləyən, onu yüksək dövlət vəzifələrinə qaldıran böyük Heydər Əliyevə və prezident İlham Əliyevə münasibəti, o da Əbülfəz Elçibəyə Əli Kərimlinin münasibəti. Bax bu səbəbdən Əli Kərimli ilə Ramiz Mehdiyev ruh doğmalarıdır deyirəm. Onların bir yerdə olmaması təəccüblü olardı. Bu adamlar onlar üçün hər şey eləyən, onların həyatında müstəsna rol oynayan insanlara qarşı xəyanətkar mövqe tuta bildikləri kimi, hakimiyyət uğrunda mübarizədə kiminlə desən ittifaqa getməyə hazır olan insanlardır. İstintaq hələ çox adları üzə çıxardacaq. Yüksək dövlət vəzifələri tutan, yaxud müxalifətdə olan, hamının tanıdığı, yaxud o qədər də tanınmayan insanların adları və əməlləri çıxacaq ortaya. Və biz hələ çox təəccüblənəcəyik. Ancaq bir şeyə qətiyyən təəccüblənməməliyik. Ramiz Mehdiyevlə Əli Kərimlinin adının bir yerdə çəkilməsində və onların birgə hakimiyyət uğrunda mübarizədə iştirak etməsində qeyri-adi heç nə yoxdur. Çünki söhbət iki təbii müttəfiqdən, iki eyni mənəviyyat daşıyıcıları olan ruh əkizindən gedir.